Ve Qoy Zəlimxan Yaqubun özü burada yoxdur, ürəyi buradadır. Ve bu şehri Ramazan özü dedi ki, Qoy elə o şehrin də səsi Ramazan Səmərovlu için olsun. Onun tutsun onun mənası. Ve zaman axdı aramsız. Bahar geldi, yaz keçdi. Töküldü gözlerimden kür geldi, araz keçdi. Yum deyir gözümü yum. Əcəl ömrə son hücum. Batil oldu orucum, qıldığım namaz keçdi. Günü uzun ay bol, göz yaşımın çay bol. Yaman günüm pay bol. Yaxşı günüm az keçdi. Şumladılar şum oldu. Soğurdular qum oldu. Yumuşattılar mum oldu. Ömür natar az keçdi. Haqdan xeyir yazıram, Tanrı deyir yazıram. Bax, Ramazan Səmərovlu kimi şairlərdir. Gördü şeyir yazıram, ölüm məndən vaz keçdi. Ölüm bu kişidən vaz keçsin, belə qoy həmişə yazıb yaratsın. Sağ olun, eşq olsun. Sağ olun. Ya, da bir də bir nəfərin bədəsində yığışmışım, qardaş. Özüm də nə bilim, sənətimə.
Ramazan müəllim. Sizin çox sevdiyiniz ustad Dədə Şəmşirdən olar. Namərdə yalvarmaq insafdan deyil. Düşmənə yaltaqlıq mərdə yaraşmaz. Öyünüb desə də min yoluna ki, mənəm qəhrəman da nərdə? Yaraşmaz. Hər kəs qeyrətini düşünsün əzəl. Gül olmaz söyükdən, tökülər xəzəl. Şeyrə bax, abır həya ismət bilməyən gözəl, Həzrət Abbas haqqı çəksə də üzünə pərdə yaraşmaz. Şəmşir məqsədinə çata yaxşıdır. Gövhəri sərrafa sata yaxşıdır. Yaxşı oğul əsl ata yaxşıdır. Beybeci xeyirdə şərdə yaraşmaz. Eşq olsun Ramazan Səmərə oğlu kimi oğlanlarımıza. Gözəl şairimiz Azərbaycan oğullar.